Aziz Laçınlılarım, belə bir kəndə gəlib çıxmışam. Üzürlü sayım, mən buradan çıxanda yaşım çox az idi. Bu kəndi tanımıram, yadımda qalmayıb. Amma gəldiyim aşağıda bir kənd var idi, ora Mişniydi. Burada çox yüksəkdədir, adı yazılmayıb, plakat vurulmayıb hələ ki. Belə bir kənddəyəm. Olar. Bu Şişgərinin o yüzü qarqış da olmalıdır. İstiqamətim o tərəfədir. Onu bilirəm ki Laçınımız rayonumuz orada görsənir. Bax bu qabaq tərəf Bilindüzdür. Belə də Mişni, Qoşasu üzü belə. Amma bu kəndi tanımadım.